Tamam. Birinci hissə oksigen və alınması xassələri. Birinci sual. Sənayedə oksigeni nədən alırlar? Deməli, şagird bilməlidir ki, sənayedə oksigeni havadan alırlar. İkinci sual. Hansı maddənin tərkibində oksigen yoxdur? Cavabımız C variantı xörək duzudur. Çünki xörək duzunun formula natrium xlordur və orada da oksigen yoxdur. Üçüncü sual. Havanın tərkibində hansı qazların miqdarı daha çoxdur? Havanın tərkibində olan qazlar azot, oksigen, karbon qazı, su buxarı və təsirsiz qazlardır. Ən çox havanın miqdarında 78% azot və 21% oksigendir C variantı. Dördüncü sualın cavabı da həmçinin havanın miqdarında, qazın miqdarı daha çoxdur, azotdur. Daha çoxdur dediyinə görə azotdur. Əsas tərkib hissəsini təşkil edir 5-ci sualda azot oksigen Y variantı. 6-cı sual hansı qazları sənayedə havadan almaq olar? Təbii ki, oksigeni və azotu 1-ci, 3-cü sual. 7-ci sualda reaksiyasından hansı alınan Y maddəsi üçün hansı ifadə doğru deyil? Burada ümumiyyətlə şagird bilməlidir ki, bu reaksiyada Y maddəmiz oksigendir və oksigenə doğru deyil dedik suallar. A bəndi azot 2 oksidlə eyni qabda saxlamaq olar cümləsi doğru deyil. Nəyə görə? Ümumiyyətlə, bir qabın içərisində o qazları və yaxud o maddələri saxlamaq olar ki, onlar reaksiyaya girmirlər. Azot 2 oksid plus oksigen reaksiyaya girib NO2 əmələ gətirdiyinə görə bunları eyni qabda saxlamaq olmaz. Amma bu yazıb olar. Digər variantları da oxusaq və görəcəyik ki, 0,1 molunun kütləsi 3,2 qramdır. Düzdür. Çünki oksigen MR 32-dir və onun 0,1 molunun kütləsi 3,2 qramdır. 2,24 litrində 6,2 vurulsun 10^22 sayda molekul var. Doğrudur. Çünki elə bir ki, biz bilirik ki, 22,4-də 1 moldur və 1 molunda 6,2 vurulsun 10^23 sayda molekul var. Burada da 10 yəni dəfə azaldıbdır. Ona görə də cavab doğrudur. 2 atomlu bəsit maddədir. Doğrudur. Oksigen O2 yazılır. Yanmaya kömək edir. Bəli, biz bilirik ki, oksigen heç vaxt yanmır, amma yanmaya kömək edir. 8-ci sual. Eyni miqdarda, yəni molda götürülmüş maddələrdən hansının termiki parçalanmasından daha çox oksigen alınır? Bunları bilmək üçün şagird təbii ki, burada reaksiyaların hamısını əzbər bilməlidir və bunun hazır olan reaksiyalarımız var. Bu reaksiyalara baxsaq, deməli, məsələn, bizim yazıb A bəndində natrium nitrat. Natrium nitratı parçalayanda 2 mol natrium nitratdan 1 mol oksigen alınır. Sonra kalium permanganat parçalananda 2 mol kalium permanganatdan 1 mol oksigen parçalanır. Civə 2 oksidin parçalanmasından gördüyünüz kimi 2 mol civə oksidə 1 mol oksigen parçalanır və kalium xloratın parçalanmasında gördüyünüz kimi 2 moldan 3 mol oksigen parçalanır deyə cavabımız olacaq elə kalium xlorat, yəni D variantı. 9-cu sual. Hansı maddə silisium 4 oksid, xlor və karbon 4 oksid ilə reaksiyaya daxil olmur? Deməli, reaksiya daxil olmayan maddəmiz oksigendir, C variantıdır. Çünki artıq bu dərsin içərisində ola bilər ki, şagird silisium 4 oksidlə karbon 4 oksidlə reaksiya gedib getmədiyini bilməsin, amma artıq oksigen dərsində bilir ki, oksigen flor, xlor, brom, yod ilə reaksiya daxil olmur qeyri metallardan. Ona görə C variantıdır. Və eyni zamanda, yəni 3-ü ilə də girmir, həm də silisium 4 oksid və karbon 4 oksid ilə də eyni zamanda girmir. Sonra bizim 10-cu sualımız, 10-cu sualımız, deməli 10-cu sualda, deməli, 10-cu sual, 12 qram 2 valentli metalın tam yanmasından 20 qram oksid alınarsa, reaksiya neçə litr oksigen sərf olunar? Deməli, 10-cu sualın həllini yazırıq. 2 valentli metal dedi, üzərinə oksigen gələndə alınır metal oksigen. Deməli, metal oksidi alınır və 2 valentlidir deyə 2-2 ixtisar gedəcək.
əmsallaşdırmağımız vacibdir. Deməli bura 2 düşür. Burada 2. Və salam. Və məsələdə deyir ki, 12 qram metalın tam yanmasından 20 qram oksid alınarsa, neçə litr oksigen sərf olunur? Və burada maddə kütləsinin saxlanması qanununa əsasən, yəni reaksiya girən maddənin kütlələrinin cəmi məhsulun kütləsinin cəminə bərabərdir. 20-dən çıxarıq 12-ni, eləyəcək 8 qram. Deməli, oksigen 8 qramdır. 8 qram oksigen neçə litrdir? X litrdir. Və biz bilirik ki, oksigenin emiri 32-dir. 32 qram, 22.4 litrdir. İxtisar gedir 4, X də bərabərdir. 5.6 litr. Deməli, 10-cu sualın cavabı A variantıdır. 11-ci sual. Deməli, hansı duzların termiki parçalanmasından laboratoriyada oksigen alınır? Təbii ki, yenə də burada şagird laboratoriyada oksigenin alınmasına reaksiyaları əzbər bilməlidir. Və variantlara baxanda artıq görəcəksiniz ki, yəni bax, birinci maddəmiz sudan, hidrogen peroksiddən, civək oksiddən, kalium xloratdan, kalium permanganatdan, kalium nitratdan və natrium nitratdan alına bilir. Yəni, bunu biləndən sonra təbii ki, testlərimizi işləmək asandır. Hansı duzların termiki parçalanmasından laboratoriyada oksigen alınar və saydığımız kimi, yəni bu ammonium karbonatdan, kalium hidrokarbonatdan alınmaz, yalnız 3-dən alınar C variantı. 12-ci sual. Termiki parçalanmasının laboratoriyada oksigen alınar. Cavabımız kalium permanganat olacaq. O da olacaq yalnız 3 C variantı. Hansı maddənin yanmasından kəskin iyli qaz alınır? Deməli, ümumiyyətlə, kəskin iyli qaz burada kükürdlə oksigenin yanmasından alınan SO2 qazıdır ki, oradan deməli, alınır. Yəni, kükürt 4 oksid alınır və B variantıdır. 14-də ağ tüstü əmələ gəlir, fosforun yanmasından ağ tüstü əmələ gəlir. 15. Hansı maddələr oksigenlə reaksiya daxil olmur? Deməli, ammoniak oksigen ilə reaksiya daxil olur. Qızıl bilirsiniz, ümumiyyətlə, heç bir, yəni, əksər reaksiyalara daxil olmur. SO2 daxil olur. SO2-nin üzərində oksigen gələndə alınır SO3. Alüminium oksid də reaksiya daxil olmur. Çünki alüminium onsuz da sabit valentlidir və bundan sonra oksigenlə reaksiya girsə belə artıq onun digər valentliyi yoxdur ki, onu yaratsın. Ona görə də cavabımız yalnız 2 və 4-dür. 2 və 4-dür, o deyilir A variantı. 16-cı sual. Hansı maddələr oksigenlə reaksiya daxil olur? Karbon 4 oksid daxil olmur, silisium 4 oksid daxil olmur, amma dəm qazı da oksigenlə daxil olur. CO-nun üzərinə oksigen gələndə alınır CO2. Sink sulfid də daxil olur, alınır sink oksid plus SO2. Yəni 3, 4, o deyilir D variantı. Hansı reaksiyadan alınan bütün maddələr oksigenlə reaksiya daxil olur? Təbii ki, buradan alınan reaksiyaların hamısını əzbər bilmək lazımdır. Və burada misal üçün biz nəyə göstərə bilərik? Bir başa desəm, məsələn, D variantında alınır sink plus CO. Sink də oksigenlə reaksiya daxil olur, CO da oksigenlə reaksiya daxil olur deyə cavabımız D variantıdır. Məsələn, A bəndində natrium aluminat alınır və plus hidrogen qazı. Hidrogen qazı daxil olur, amma natrium aluminat duzdur, daxil olmur. B bəndində dəmir 3 oksid alınır və orada da daxil olmur. Burada miski oksid alınır ki, məsələn, miski oksid reaksiya daxil, digər maddələrdə alınır. Məsələn, miski oksid NO2 oksigen qazı. Yəni, təbii ki, burada 3-ü də daxil olmalıdır, amma olmur. Burada da NO plus su alınır ki, su da bilirsiniz, oksigenlə reaksiya daxil olmur. Yəni, cavabımız D variantıdır. 18-ci sual. Hansı reaksiyadan alınan bütün maddələr oksigenlə reaksiya daxil olmur? Bütün maddələr oksigenlə reaksiya daxil olmur. Burada cavabımız olacaq E variantı. Çünki bunun kibritin yanması reaksiyasıdır. Burada alınır kalium xlorid duzdur. Duz oksigenlə reaksiya daxil olmaz. Və fosfor 5 oksid alınır ki, o da artıq reaksiya daxil olmaz. 19-cu sual. 16 qram kükürdün yanması zamanı neçə qram SO2 alınır? 19-cu sualda, deməli uşaqlar, bu tipli məsələləri oxuyanda biz təbii ki, reaksiyamızı yazmalıyıq. Kükürdün üzərinə oksigen gələndə alınır SO2, yəni bu maddəni, reaksiyanı yazmaq və əmsala ehtiyacı varsa əmsallaşdırırıq, yoxdursa əmsallaşdırmırıq. Deməli, kükürd ilə neçə qram SO2 alınır? Deməli, 16 qrama neçə qram SO2 alınır? X. Biz bilirik ki, kükürdün ayırı 32-dir. 32 qrama SO2-nin emiri hesaplayırıq. Qraqda emirini hesaplayırıq.
Deməli, kükürt 32'dir. Üstüne gəlirik. Oksigen 16'dır. 16'ını 2'ye vururam. Eləyir 32. Bərabərdir 64. Deməli, 64 gram nə alınar? SO2 alınar. Və bunu da hesablayanda X də bərabərdir. 32 gram edir. O da eləyir C variantı. Deməli, 19-cu sualın cevabı C variantıdır. 20-ci sual. 10 gram kalsiyum yandırıldıqda neçə gram kalsiyum oksid alınır? Deməli, reaksiyamızı yazırıq. 20-ci sualda. Təbii ki, bu tipli reaksiyaları yazanda uşaqlar, reaksiyanı yazmaq, məhsulu yazmaq, əmsallaşdırmaq vacibdir. Deməli, oksigenə görə əmsallaşdırırıq. Oksigenin ayağında 2 var. Deməli, bura atıram 2, kalsiyumun da qabağına 2 atıram. Əmsallaşdırma vacibdir. Və əmsallaşdırdıqdan sonra məsələdə bir də diqqətlə baxırıq, görürük nə ilə nə arasında quracağıq tənasübü. 10 qram kalsiyum ilə neçə qram kalsiyum oksid alınır? Deməli, 10 qramla neçə qram kalsiyum oksid alınır? X 2 vurulsun 40-a, neçə qram kalsiyum oksid alınır? 2 vurulsun kalsiyum oksidin emerini 40-da əgər testə veribsə, lap yaxşı verməyibsə, qıraqda bir də biz onu özümüz hesablamalıyıq. Eləyir 56. Deməli, bura yazıram 56 və 2 ilə 2 ixtisar getdi. 4, x-də bərabərdir 14 qram. O deyilir D variantı. Deməli, 20-ci sualın cavabı D variantıdır. 21-ci sualda eyni ilə siz də bu qayda ilə yazacaqsınız. Çünki elə kalsiyum və yaxud mis eyni cür reaksiya aparılacaq, eyni cür əmsallaşdırılacaq və hesab aparılacaq. 22. Hansı maddə yanmır? Hansı maddə yanmır deyəndə, deməli, oksigen ilə heç bir, yəni hansı maddə oksigenlə reaksiya girmir deməkdir. Məsəl üçün, metan CH4-dür, oksigen ilə reaksiya girir. Kömür, ümumiyyətlə, o üzvü maddələr, ümumiyyətlə, bütün üzvü maddələr yanır. Və metan da üzvü maddədir. Kömür, karbon, oksigenlə reaksiya girir. Karbon qazı, bəli, reaksiya girmir. Yəni, CO2 plus oksigen reaksiya getmir. Ona görə C variantıdır. 23. Hansı maddə havada yanır? Havada yanan maddə, yenə də dediyimiz kimi, oksigenlə reaksiya girməlidir. Karbon qazı girməz, girmir. Yenə də dəm qazıdır və o CO plus oksigendir ki, reaksiyaya girir. 24. Bertolli duzundan oksigenin alınması hansı reaksiya tipinə aiddir? Bertolli duzundan oksigenin alınması reaksiyasını qısaca göstərək. Deməli, Bertolli duzu kalium xloro 3-dür. Kalium xloro O3 Bertolli duzudur. Parçalayanda alınır kalium xlorid plus oksigen qazı. Və buradan deyir hansı tipinə aiddir? Təbii ki, görürsünüz parçalanma reaksiyasına. Ümumiyyətlə uşaqlar, oksigenin laboratoriyada alınması fikir verin hamısı parçalanma reaksiyasıdır. Yəni hansı reaksiyanı görürsünüzsə o parçalanmadır. 25-də kalium permanganatdan oksigen alınması bayaqları dediyim kimi parçalanmadır. 26. Yanmayan maddənin formunu göstərin. Ümumiyyətlə uşaqlar, üzvü maddələrin hamısı yanır. Məsələn, A, B, C üzvü maddələr də yanır. Silisium 2-də qumdur. Qum bilirsiniz, yanmır. H2S yanır. Yəni, cavabımız D-dir. H2S də yanır. Su plus SO2 alınır. Yanmayan maddənin formunu göstərin. Dediyim kimi, bütün üzvü maddələr yanır. A, B, C. Və Y üzvü maddədir. Hamısı yanacaq. CO2 isə G üzvü maddədir. Nəcib qazı göstərir. Nəcib qazlar biz bilirik ki, 8-ci qrup elementləri helium, neon, argon, kripton, ksenon, radondur. Və burada da A variantıdır. 29. Hansı reaksiyalar yanma reaksiyasıdır? Yanma reaksiyası oksigen ilə olan reaksiyalardır. 1 və 3-cü reaksiyalardır. B variantı. 30-cu sual. Hansı reaksiyalar onun əksinəsidir? Onu özünüz yazarsınız. 31-ci. Yanğının söndürülməsi üçün hansı maddələr istifadə oluna bilər? Yanğının söndürülməsi üçün təbii ki, yanmayan maddələrdən istifadə olunmalıdır. Çünki əsas yandırmanı kömək yandıran oksigendir. Yəni, oksigen yanmır, yanmağa kömək edir. Yəni, yanğının söndürülməsində də təbii ki, yanmayan maddədən istifadə olunmalıdır. CO2 yanmır və bir də silisium 2 qumdur, yanmır. Ona görə 2-4. 32-ci sual. Yanğının söndürülməsində hansı maddələr istifadə oluna bilməz? Təbii ki, o da onun əksinəsidir. 33-cü suala baxırıq. 33-cü sualda bizə deyir ki, oksigenin maksimum və minimum oksidləşmə dərəcəsi. Oksidləşmə dərəcəsində biz bunları artıq keçmişdik. Müsbət 2-dir maksimum, mənfi 2-dir minimum.
Ona görə A variantıdır. 34. Bu üsulla hansı qazı toplamaq olar? Ümumiyyətlə, uşaqlar bu işarəyə, yəni bu şəkilə baxanda gördünüz ki, üzü yuxarıdır, ağzı yuxarıdır, belə deyək. Onda bu tipli qazlardan ancaq emeri havadan ağır olan qazlar olmalıdır. Əgər hesablasanız, görəcəksiniz ki, emeri havadan ağır olan oksigendir. Çünki bunun emeri 2-dir, 32, 16, 28, 28-dir və B variantıdır. 35. Hansı duzların termiki parçalanmasından oksigen ayrılır? Dediyimiz kimi, burada reaksiyaların hamısını şagird əzbər bilməlidir. 35-ci sualda kalsium nitrat və kalium permanganatdır. Yəni 1 və 3-dür. 36. Hansı birləşmədə oksigenin kütlə payı daha böyükdür? Deməli, uşaqlar, burada əgər hesablasanız, görəcəksiniz ki, hamısı eyni tipli formula malikdir. Baxın, deməli, hansının kütlə payı daha böyükdür? Emer ümumiyyətlə məxrəcə düşdüyünə görə, lap üstürlə hesablaya bilərsiniz. Omega bərabərdir. Deməli, air element vurulsun N, bölünsün emer maddə. Deməli, bunların üçünün də emerini əgər hesablayan, üçünün, yəni üçünün deyəndə 5 variantında emerini hesablasanız, görəcəksiniz, təbii ki, riyaziyyatdan biz bilirik ki, məxrəcə balaca rəqəm düşməlidir ki, kütlə payı böyük rəqəm olsun. Ona görə də burada variantımızda olacaq, kütlə payı daha 36-dayıq da biz, aha, kütlə payı daha böyükdür deyəndə emeri balaca olmalıdır. Deməli, onda baxacaq burada hansının ayrı balacadır. Təbii ki, litium, deməli, cavabımız B variantı olacaq. 37-də də hansının oksigenin kütlə payı daha kiçikdir? Deməli, emeri böyük olana baxacaq və burada da emeri böyük olan sezyumdan olacaq. O da eləyəcək C variantı. 38. Fotosintez prosesində 20 mol su reaksiya daxil olarsa, bitki tərəfində neçə mol CO2 udular? Deməli, neçə mol CO2 udular deyəndə təbii ki, burada biz reaksiyanı yazmalıyıq. Fotosintez prosesində fotosintez dediyimiz reaksiyanı bilməliyik, mütləq əmsal ilə bərabər yazmalıyıq. Deməli, su alınır, glukoza, karbon 6, hidrogen 12, oksigen 6, plus oksigen qazı əmsallaşdırırıq. Burada 6, 6 və 6 düşür. Və deməli, burada bizə deyir ki, 20 mol su reaksiya daxil olarsa, neçə mol CO2 udular? Deməli, gördüyünüz kimi 6-ya 6 düşdüyünə görə 20 mol su udulanda 20 mol da CO2 udular. Ona görə B variantıdır. 39-da deyir ki, 12 litr oksigen ayrılarsa bitki tərəfindən neçə litr CO2 udular. Deməli, CO2 ilə oksigen arasında quracağıq. 6-ya 6-dırsa, təbii ki, yenə də 12-yə 12 düşəcək. O da eləcək A variantı. Və 40 hansı maddələr bir-birlə qarşılıqlı təsirdə olur? Artıq burada şagird reaksiyaları əzbər bilməlidir. Hansı maddələr reaksiya girir, onu bilməlidir. Məsələn, oksigen bilirik ki, qeyri-metallardan flor, xlor, brom, yod ilə daxil olmur, yəni xlor ilə daxil olmur. Qızıl ümumiyyətlə heç bir maddələ reaksiya daxil olmur. Kükürtlə yod reaksiya daxil olmur. Alüminiumla hidrogen daxil olmur. Mis ilə oksigen reaksiya daxil olur və misin də üzərinə oksigen gələndə alınır mis 2 oksid. Onun da reaksiyası hazır şəkildə göstərək, bax, buradadır, vardır. Sonra 41-ci sual, hansı maddələ bir-biri ilə qarşılıqlı təsirdə olur? Qarşılıqlı təsirdə olur dediyimiz, yenə də həmin variantlardır, sadəcə alüminiumdan oksigeni fərqləndirir. Hansı reaksiyada eyni zamanda işıq, istilik və qaz ayrılır? Deməli, işıq, istilik və qaz ayrılırsa, burada ümumiyyətlə, artıq siz bilirsiniz, məsələn, A bəndində kalsium, metal, hal varsa burada artıq qaz söhbət, qaz burada yəni kalsium hidroksid alınacaq, yoxdur qaz. B bəndində maqnezium oksid alınacaq, metaldır, qaz yoxdur. C bəndində sulfat turşusu alınacaq, o da mayedir. D variantında bəli, işıq qaz ayrılır. Qaz ayrılır, amma istilik ayrılmır, istilik udulur, çünki bu endotermik prosesdir. Yəni cavabımız E variantıdır. İşıq, istilik və qaz ayrılır 42-də. 43-cü sualda isə deyir
deyir ki, hansı reaksiyada eyni zamanda işıq, istilik, qaz ayrılır? Yine de həmin variantdır. Orada yəni ona bənzər variant Y variantıdır. 44-də hidrogen və oksigen üçün ümumi olan nədir? Xlorla reaksiya daxil olmaları ümumi deyil, çünki oksigen xlora daxil olmur, amma hidrogen daxil olur. Havadan yüngül olmaları, hidrogenin emir 2-dir, oksigeninki 32-dir və 29-dan artıq onu fərqləndirmək olur ki, eyni deyil. Alüminiumla reaksiyalara daxil olmaları, hidrogen alüminium ilə daxil olmur. Qələvi metallarla reaksiyalara daxil olmaları, bəli, qələvi metallarla reaksiya hər ikisi də daxil olur. 45-ci sual, ümumi olmayan nədir hidrogen və oksigen üçün? Kristal qəhvəsinin tipləri ümumidir, o da molekul, bu da molekuldur. Xlor reaksiya daxil olmaları olmayan, bəli, elə cavabımız B variantıdır, çünki oksigenlə xlor reaksiya daxil olmur. 46. 2 mol hidrogen və 1 mol oksigenin qarşılıq təsirində neçə mol su alınar? Təbii ki, artıq bu bizim üçün bəsit bir reaksiyadır. 2 mol hidrogen üstə gələk 1 mol oksigen və bu zaman 2 mol su alınır.